Ermənistan Azərbaycanla şərti sərhəddə qoşunlarını cəmləşdirməyə və hücum xarakterli dayaq məntəqələrini qurmağa davam edir. Son zamanlar Ermənistan Azərbaycan şərti sərhəddinin müxtəlif istiqamətlərində Ermənistan silahlı qüvvələrinin bölmələri və döyüş texnikasının cəmləşdirilməsi barədə 31 mart 2024-cü il tarixində Müdafiə Nazirliyi tərəfindən məlumat yayılıb. Müdafiə Nazirliyindən RTVE bildirilib ki, şərti sərhəd boyunca Ermənistanın qoşunlarını cəmləşdirməsi və hücum xarakterli dayaq məntəqələrini qurması müxtəlif istiqamətlə də uzun müddətli atəş nöqtələrini yaratması, fortifikasiya qurğularını inşa etməsi, bölmələrimizin sərancamında olan xüsusi texniki vasitələr və vizual müşahidə ilə qeydə alınıb. Yenilənmiş edilmiş dəmir-beton fortifikasiya qurğularında Ermənistan Silahlı Qüvvələrinin artilleriya sistemləri, digər hücum silahları və ağır atəş vasitələri yerləşdirilir. Bir daha bəyan edirik ki, Azərbaycan ordusu tərəfindən Ermənistanın törədə biləcəyi hər hansı təxribatın qarşısı qətiyyətlə alınacaq. Vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi-siyasi rəhbərliyi və onun havadarlarının üzərinə düşəcək.